Yetkinlik yaşına çatmayanlara alkoqollu içkilərin və tütün məmulatlarının satışının qarşısını alınması istiqamətində polis əməkdaşları tərəfindən tədbirlər davam etdirilir. Növbəti belə tədbir Nərimanov rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilib. Tədbir zamanı yetkinlik yaşına çatmayanlara tütün məmulatları satan bir neçə köçk aşkar edilib. Xəxala məcələsinin 4-5-1-2 maddəsindən qayda pozulsun. Bəs bunu bilərəkdən niyə az yaşlı uşaqlara siqaret açdın? Uşaqlara məsəl atmamışam bu günləri heç. Qarşımdakı uşağı, valla kim gəldi, mən oxşatmadım ona görə. Sənin şübhə yerin var, düzdür. Şübhə yerin olduğu halda sən ona sənə təqdim eləməsi, tədili baxım görürsə yaşın var sənin. Soğuduşdu səndən az yaşlısın. Xeyr. Faktiki olaraq vətəndaşdır, az yaşlı olaraq uşaq gəlib sizdən siqaret alıb bayraq çıxarkən tərəfimizdə saxlanılır, deyir, bəli, siqaretli uşaqdan almışam. Neçə yaşın var? 17. Aşkar edilən faktlarla bağlı həmin obyektlərin sahibləri barələrində İnzibati Xətalar Məcəlləsinin 455.2-ci maddəsi ilə protokol tərtib olunub və xəbərdarlıq edilib. Sevda Cəfərova, Nail Babayev, Azərtac.